senden keçdim. İnanıb Vüsalın möcüzəsinə. Baxmadım qəlbimin hara hissəsinə. Eşki qurban verdim mən özgəsinə. Özümdən də keçdim, səndən də keçdim. Qalmayıbdı gücüm, tükənib mənim. Qəlbimə qəm kədər tökülüb mənim. Sinəm ələmlər çəkilib mənim. Sevdamdan da keçdim, səndən də keçdim. Nələr çəkdiyimi sənin yolunda, tənha gecələrin deyəcək sənə. Bəlkə də ürəyin sızıldayacaq. Bəlkə də yazığım gələcək mənə. Bəlkə də nə vaxtsa peşman olacağım. Fikrim yollarımda qalacaq sənin. Mənə nə olacaq? Sənsiz olacaq. Ruhum diri-diri yanacaq mənim. Ax sevməmişdim, itirəm səni. Qəlbimdən xəyala köçürəm səni. Sənsizlik bir gecə öldürər məni. Ömrümdən də keçdim, səndən də keçdim. Sən nəyə gəlmişdin ölümə görən? Axır ki, itirdim, bitirdin məni. Ömrümdən nə qədər ömür qalıbsa qəlbimdə, onsuz da sevəcəm səni. Kimisi eşq üçün canından keçir. Mənsə hicran üçün canımı verdim. Müqəddəs bir eşqin xatirəsinə. Eşqindən də keçdim, səndən də keçdim.